Bu yaz Son Haber Info Medya Holding'e dahil olan Son Haber online kanal olarak, Son Haber Televizyası online kanal olarak yeniden biz sizlere selamlayırız. Başşehir'inden Ayazlı Şaftalı bu fevral akşamında, bugün ayın 24'ü fevraldı, Başşehir'ine, ülkemizin paytaxtı, Azerbaycanımızın paytaxtı Başşehir'ine qar yağır. Bu qar gözəl, təmiz qardır. Demək olar ki, bu elə bil qələbəmizdən sevinən 44 günlük Qarabağ savaşında iki qələbəmizdən sevinən təbiətimiz də bizdə üzünü güldürdü və nur bərəkət yağdırır yerlərə. Bu belədir və bu 44 günlük qələbə savaşının memarı qalibiyyət sərkərdəsi Müzəffər Ali Başkomandanımız, möhtərəm Prezidentimiz Cənab İlham Əliyevin dəmir yumruğunun ermənilərdən sonra bu dəfə korrupsiyaya uğramış, bunu soyub salayan, xalqın cibinə girən, soyub salayan məmurların başına yeniləcəyi şəklidir. Və son günlər, son vaxtlar, son aylar, son günlər ölkəmizdə ard-arda həyata keçirilən məmur həbsləri də bunu göstərir ki, bu məmurlar bu ölkəni necə çapıb talayırmışlar və Cənab Prezidentin möhtərəm Ali, möhtərəm Cənab Prezidentimizin, Müzəffər Ali Başkomandanımızın da onlara qarşı bir mənalar olaraq artıq qəti prinsipial mövqeyi məlumdur və onlar bir dəfəlik olaraq sıradan çıxarılıb, qərarsızlaşdırılıb, həbs edilirlər və xalqdan oğurladıqları milyonların da əksər hissəsi hüquq mühafizə orqanlarımız vasitəsilə özlərinə qaytarılır. Bugün Son Haber Televiziyası olarak kimden danışacak? Değerli abunəçilərimize, bizi uzaqdan, yaxından, xaricdən izləyənlərə, oxucularımıza. Azərbaycan mətbuatında, Azərbaycan camiyəsində, Azərbaycan camiyəsində Alı Aliyev adlı bir məmur var. Kimdir bu Alı Aliyev? Alı Aliyev Füzulinin icra başçısı, Füzuli rayonunun icra başçısı. Adi bir su təsərrüfatçısı olub bu Alı Aliyev. Su Partizan Dairəsinin rəisi olub. Bəxt üzüyü qəflətən parlayan Alı Aliyev hansı yollarlasa Ramiz Mehdiyevin kanalına düşə bilir və Füzuli rayonu icra başçısı olur. Füzuli rayonuna korrupsiya uğramış Alı Aliyevin vurduğu zərbə o qədər ağır olur ki, illərlə bu adam haqqında, çox böyük yazılar yazılıb, iddialar ortaya qoyulubdur. Həm onun rayonu çapıtalaması, büdcəsini korrupsiyaya uğrayıb, büdcənin çapıtalaması barədə və rayonda vətəndaşlara qarşı dözülməz mövqe sərgiləməsi barədə çoxlu şikayətlər olub. Dəfələrlə biz özümüz də bir neçə dəfə Füzuli rayon sakinlərinin ideologiya az media holdingdə dəfələrlə sərgiləmişik biz həmin şikayət məktublarının audio zapisləri, çəkilişləri, evləri uçub başına tökülən sakinlərə onun göstərdiyi mövqedə bilmənalı olaraq harınlamış demək olar ki, harınlamış məmurunun da artıq sonun çapılmasını və onun da qaçılmaz cəzadan yaxa qutara bilməyəcəyini göstərgisidir. Alı Aliyev Füzulini çapıtalayıb, söz nəsil mənasında. Alı Aliyev Füzulini elə bir günə qoyub ki, uzun illər Alı Aliyevdən sonra Füzuli rayonu özünə gələ bilməyəcək. Bu bir mənalı olaraq belədir. Qaşqın və Köşkün rayonlara möhtərəm Prezidentimizin, Zəfər Ali Başkomandanımızın böyük diqqət göstərməsi və bu rayonlara ayrılan çox böyük bir cəbəsaitlərinin çapıtalayanlar içərisində Alı Aliyev xüsusilə seçilir. Alı Aliyev Füzulini ağlar günə qoyub, desək səhv eləmirik. Alı Aliyevin elədikləri Füzuli cəmaatına o dərəcədə ağır zülm eləyib ki, Alı Aliyevin zülmündən cana doymuş sakinlərdən hətta özünü qatar reisinə bağlayıb, zəncirləyib, belə bir etiraz edən də olubdur və bu barədə dəfələrlə YouTube kanalında, sosial şəbəkələrdə, videolarda göstərilibdir, yayımlanıbdır və bizdə də ideologiya Media Holding-də, Son Haber Televiziyasında var bu kadrlar. Və biz dəfələrlə Alı Aliyevin qanunsuz əməlləri, qanuna zidd əməlləri barədə yazılar yazmışıq, tənqidi materiallar vermişik. Və bu şəkillərdə gördüyümüz çöl çəmən Füzuli rayonunun Bulqa dərəsi adlanan ərazidir.
Ve bu Bulgar Derası adının herhalde Alı Aliyev'in firması var idi. Deməli bunun sağ əli vardı bu Alı Aliyev'in. Rayonda at oynadan, sonradan qəzaya düşdü ve dünyasını değişti. Alı Aliyev'in deməli orada çok neçe min iri boynuzlu, min başdan artıq iri boynuzlu heyvanlardan ibaret olan firması vardı. Ve bunun həmin firma bir gecenin içinde həmin onu qoysa sağ kolu avtoqəzada həlak olandan sonra Alı Aliyev'in tapşırığı ilə bir gecede buldu deyə verildi. Düzlənildi və güya burada hiçbir firma olmuyordu. Firma olmayıb ve həmin heyvanlar da başka aşağı rayonlara köçürüldü. Yine tabii ki Alı Aliyev'in başka bir firmalarından. Aliyev'in Xoradiz qəsəbəsində kişi şirketleri, restoranları, kapı pəncərə sexləri, çoxlu sayda qanunsuz işler həyata qanunsuz işler həyata keçirilen MMC'leri, məhdud məsuliyyət cəmiyyətleri, dəyirmanları, uçsuz bucaqsız əkin sahələri, barama təsərrüfatı, hətta çörəkçilikləri belə Alı Aliyevlər ailəsində məxsus olduğu bir Füzuli cəmaatından heç kimə sir deyil. Alı Aliyev bundan başqa Moskva şəhərində də böyük bir nefi ortaya çıxıb və yəqin ki, hüquq mühafizə orqanlarımız da bunu araşdıracaqlar. Alı Aliyev Moskvada böyük bir Moskva şəhərində, Rusiyanın paytaxtı Moskva şəhərində böyük bir nefi var. Dövrü mətbuatda yazılan və iddia edilən iddialara görə. İcra başçısının Moskvadakı həmin bir böyük biznesinə qızın rəhbəri etdiyi deyilir. Qızın rəhbəri deyilir ki, bildirilir ki, rayon rəhbərinin Rusiyanın paytaxtındakı iri şirkətlərə və otellərə bir neçə baxalı mülklərə sahib olması, həmçinin yaxın adamların adına qapılara açaraq büdcə talandan əldə edən milyonların bununla yulması da həmin məlumatlarda bildirilib. Yaxşı, bəs çox maraqlı bir məsələ var. Bu Alı Aliyev bu böyük sərvəti olduğu sərvətindən heç olmasa sərvətindən 44 günlük qələbə savaşına erməniləri bir erməni qoşununu və onların xarici xəbərdarlarını bir dəfəlik tarixin arxivinə xofduran Azərbaycan ordusunun rəşadətli qazilərinə, şəhid ailələrinə hər hansısa bir xırda bir yaxşılıq mı, bir sovqat mı verir mi? Xeyr. Hətta dövlət büdcəsindən və digər başqa imkanlı şəxslərin rayona, həmin xəssas təbəqəyə, qazilərə, Qarabağ müharibəsi qazilərinə və ya şəhid ailələrinə göndərdikləri yardımlar da Alı Aliyev tərəfindən və onu de-facto mənimsənib. Və Alı Aliyevin biznes sahəsinin şəbəkəsinə rəhbər sərvətinin artıq Alı Aliyev korrupsiya, ölkədə aparılan islahatlar və korrupsiya ilə qarşı ciddi mübarizə səbəbindən sərvətinin əvvəlcədən Rusiyada yaşayan Alı Aliyev de-facto qızını biznes şəbəkəsinin rəhbər getirməsində yayılan xəbərlərdə yer alır. Və biz inanırıq ki, və bunu gözləyirik artıq ki, Alı Aliyev də tezliklə qanuna zid əməllərinə görə, büdcə talamalarına görə qanun qarşısında cavab verəcək. Bu ölkədən, Füzuli rayonundan çapıb taladıqlarını və çapıb taladığı milyonları dövlət büdcəsinə qaytaracaq və həbs ediləcək. Bu bir mənalıdır. Çünki artıq bu ölkədə korrupsiya, məmur özbaşına haqlarına, Ramiz Mehdi, Əli Həsənovdan uzun illərdən bəri bəhrələnən baş nazirin müavini keçmiş qaşqın və məcburi köşkünlərin komitəsi işləri də dövlət komitəsinin sədri və baş nazirin müavini işləmiş Əli Həsənovdan qalmış korrupsiya şəbəkəsində Alı Aliyev də ciddi yer alır və biz inanırıq ki, Alı Aliyev də onlar Alı Aliyev dilədiklərinə görə cavab verəcək. Bu belədir. Və onu da bildirmək istəyirəm ki, Son Xəbər televiziyası online televiziyasında, online kanalımızda Alı Aliyevlə bağlı müxtəlif onun qanunsuz dəmərlərindən, korrupsiya dəmərlərindən və digər vətəndaşlara etdiyi zülmlərdən ciddi məlumatlar və şok məlumatlar, faktlar var. Və bununla bağlı Son Xəbər online kanalın araşdırma qrupu hazırda veriliş hazırlayır, çəkilişlərimiz var bu yöndə. Vətəndaş
kanalımızda birbaşa yayımlarını teşkil edeceğiz ve o güne ki Ali Aliyev ve onun kimi memurlar da karut yemelerine göre cevap verecekler. Bu bir menalı olarak bildir. Ve onu da bildirmeye özümde borç bildik ki Ali Aliyev ve onun kimiler bir menalı olarak bilmelidirler ki bu Müzaffer Ali Başkomandanımızın, Muhterem Prezidentimizin galibiyet serkedesi Cenab-ı İlham Heydaroğlu Aliyev'in demir yumruğu onların da başına inecektir. Bunu onlar unutmasınlar. Ve Ali Aliyev'e bu verilişin sonunda bir hatırlatma isterim. Ali Aliyev, Selim Müslümov ve diğer Nizamettin Guliyev ve diğerleri hansı ki o senin o hemkarların vardı ki hazırda hamısı Kürdahan'da ve diğer cezaevlerinde mahkeme karşısına çıkarırlar ve sen de hemen gün gözler. Bu bir menalı biledi. Çünkü bu ülkeden, bu halktan uğurladıklarının hesabını vermezsen geci tezi ve artık o geç tez olup ve tezliyle Ali Aliyev'in de kanun karşısında Adalet Mahkemesi'nde çekileceğini ve yolunun Kürdahan'dan salınacağına inandık. Ve bu hemen hoş müjdeli günü de Füzuli cemaatle çatacağımıza söz verdik. Son olarak bildirmek isterim ki verilişin sonunda Ali Aliyev'in kanun demeleri barədə bir daha tekrarlamak isterim. Kanalımızda jurnalist araştırma grubumuz ciddi faklara sökenin veriliş hazırlar. Bu verilişi de yakın günlerde yayımlayacağız. Ve son haber online kanalda bu verilişi seslendirdi. İdeya müellifi Taylor Fethişoğlu. Tezlikle görüşeceğiz. Allah'a emanet olun. Web reportör Riyad Nesimoğlu, reportör Fuat Musayev, sürücü operatör Şikali İmranov, çekilişe mesul Ayhan İbrahimov.